Prosedur, prosedur 5-10 dəqiqə çəkir. Prosedur. Effektin qalmağı təsirin nəzərə tutursansa, ortalama 4-6 ay arası effekti qalır. Əzələn gücündən, əzələn qalınlığından belə deyilir, çox şəxsidir. İncə, zərif əzələlərdirsə daha uzun müddətli qalır effekti. Kobud qalın əzələlərdirsə daha tez botoks çıxır. Heç olmasa vid eləməlisən ki, həqiqətən də ağrısızdır. Doktor! Əl vurma haqqısını.